Mən 2000-ci ildə deputat seçildiyim vaxtdan Xankəndində icra hakimiyyətinin yaradılması məsələsini qaldırmışam. Bununla bağlı mətbuatda da dəfələrlə açıqlamalar vermişəm. Bu sözləri redaktor Azam Millət Vəkili Elman Məmmədov Xankəndində icra hakimiyyətinin yaradılması ilə bağlı danışarkən deyib. O, Xankəndi şəhərində icra hakimiyyətinin yaradılmasının vacibliyini qeyd edib. Hesab edirəm ki, biz Xankəndində də icra strukturu yaratmalıyıq. Necə ki, ermənilər arada qanunsuz separatçı qurum yaradıblar. Biz də öz ərazimizdə tam qanuni konstitusiyamıza uyğun şəkildə müvafiq dövlət strukturu yaratmalıyıq. Xocalı rayonunun, Şuşanın və digər rayonlarımızın icra hakimiyyəti olduğu kimi Xankəndində də olmalıdır ki, ora qayıdış alanda həmin struktur fəaliyyət göstərsin. Millət vəkili işğaldan azad olunan ərazilərə qayıtmaq haqqında da danışıb. Bildiyiniz kimi, Prezident İlham Əliyev işğaldan azad olunan ərazilərdə nümayəndəliklərin yaradılması haqqında fərman imzalayıb. Düşünürəm ki, Xankəndində də həmin nümayəndəliklər olacaqdır. Hesab edirəm ki, o torpaqlara cənab Prezidentin rəhbərliyi altında böyük qayıdış olacaq. O cümlədən Xankəndinə qayıdacağıq. Hətta Xankəndindən olmayan insanlarımızın da orada yaşamaq arzusu var.